Salam dostlar, bugün yanımda Türkiye'de tıp okuyan dostum Fidan var. Fidan bize Adana'da tıp okumak necə olur? Ümumiyyətcə Türkiye'de tıp okumaq nə dərəcə çətindir? Haqqında sizə məlumatlar verəcək, tövsiyələr verəcək. Fidan, hazırsan? Fidan, və bu arada Fidan aslında ki, mən sizə nə deyəcəm? Fidan mənim 10-cu sinifdən biologiya və riyaziyyatdan hazırlıq yoldaşım olub. Vaxtı biologiyada, o vaxtda bu arada Azərbaycanda tibi hazırlaşırdım da mən. Yox. O vaxtda bəs niyə sən dim oxuyordun? Başmışdım da. İnanırım. İkisini de imtihan verəcəyim. Hə, iyi yadıma düşdü. İkisindən bu arada göçsən yoxsa SAT ilə tibbə qarşı? Göçsən. Amma birinci SAT ilə hazırlaşırdın. SAT sonra ləğv olundu. Ona görə SAT-ni tövsiyə edirsən? Yox. Tibbə yox. Başqa fakültələrə hə. Hansı fakültələrə? Tibb dişdən başqa hamısı. Əsasən də kompüterdə mühəndislik, hər hansı bir mühəndislik. Amma göçsən hazırlaşsınlar deyirsən. Kurslar aldadır ki, burs verilir. Burs verilmir dövlət universitetlərində. Həqiqi. Sən necə getdin? Deyirsən, o hissələrini sordan danışırsın. Deyir, niyə başqa ölkədə yox, məhz Türkiyədə tibb oxumağı seçdin? Həm də həyatında, həm qəbul şərtləri daha uyğundur. Həm də ki, Türkiyədə bir də İsraildə var tibbin yüksək şeyləri. Ona görə elə İsrailə gedə bilməyəcəyim. Almaniya niyə seçmədin məsələn? Almaniya vaxtım yox idi, mən SAT-yə hazırlaşırdım. Sonra 6 ay vaxtım qaldı, mən dedilər ki, yox lazımdır. Mən Türkiyədə məcbur. Gülşən neçə müddət hazırlaşdın? Yəni nə qədər çəkdi? 7-8 ay çəkdi, amma çox çəkdi, çox üzülüb çəkdim. Mən tövsiyə edirəm 1 il əvvəldən başlayın. 1 il yarım da ola bilər, riyaziyyatınız zəifdir. Tibb üçün burs imkanları necədir? Əsas temalar. Tibb üçün burs imkanları, əgər dövlətin bursunu istəyirsinizsə, orada sizə bir nəticəniz olmalıdır, olimpiada və s. ya da ki, müraciət edəsiniz. Amma oxuyandan sonra gəlib burada 500-600 manata məcbur işləməlisiniz 5 il boyunca. Məsələn, həkimsən, 500 manata işləyirsən 5 il boyunca. Ya da ki, Türkiyənin öz bursuna müraciət eləməlisən. O da çox çətindir əslində. Amma orada da olimpiad nəticəli olmalıdır, ya da ki, IELTS nəticəli olmalıdır. Göz bəs elə. Ondan sonra deyir ki, Türkiyədə tibb oxumaq üçün neçənci sinifdən hazırlaşmaq lazımdır sənin fikrincə? Mən özüm 11-in ortasından başladım. Amma son dəqiqə 10-cu sinifin ortasından daha dəqiq nəticə üçün. Mən məsələn özümə zülm verdim. Mən hər gün cəzasını çəkirəm. Ölməsəm. Çox yorğun saldım özümü. Düzdür, mən yadımda da SAT ləğv olundan sonra o qədər stres keçirdi, o qədər şey oldu. Mən bunun əziyyətini gördüm, qıyamırdım. Amma əsas o da indi bəhrəsini görür, onu çox sevirəm. Onu deyəcək, saçım belə elə. Sonra, oraya gedəndə ilk olaraq nədən çox əziyyət çəkdin ilk başlarda? Mən yaxın arkadaşlara paylaşırım. Yadımdadır. Yemək pişirmək, bir də mama getsin çox darıxırdım. Makaron hazırlayırdım. Mənə video atmışdı ki, ailə mamamın dəyərini bilməm, mən burada makaron yiyirəm, quru makaron yiyirəm. Yadımdadır. Ən çox darıxmaqdan əziyyət çəkdim də. Bəs sosiallaşmaq falan? Əziyyət çəkmədim var. Tibb oxumağın ən çətin tərəfi nədir? Ömür boyu işləyəcəyini bilməkdir. Yəni sənin rahat bir günün olmayacaq. Hər gün həyatın stresli keçir. Oxuyanda da, işləyəndə. Yəni əsas sənin üçün çətinliyi budur. Bəs Türkiyədə tibbin ən çətin tərəfi nədir? Türkiyədə tibbin Azərbaycandan daha şey olaraq birincisi pul keçmir, o biraz çətindir. Yəni mütləq keçməlisən də imtahanlar. Bir imtahandan qaldınsa sinif təkrar edirsən və sənə gözünü yumurlar. Budur çətindir. Bir də çox praktika tələb edirlər. O da biraz çox yorur, amma yaxşı bir şeydir. Praktika deyənə nə yadıma düşdü? Bir də Fidanla danışırıq. Kadavra görmüşdü. Özündən geçmişdi. Hər də yadımdadır. Mən də elə biləm öldü falan. Allah yiyirmişim. Ailə. Kadavra gördü. Bilirsən, həkimcə sən kadavra görəcəksin. Mən çünki Atudakı şeyləri görəndə Atuda sümü idi də, qupquru. Bizi canlı adam göstərdilər və əməli başlı adam. Yəni gözü ölmüş. 2-3 ilin ölüsüydü. Bu suyun içindəydi deyə, normalda bir 7-8 il gözləməlidir qurusun deyə. Bizi qurutmadılar. Bizə qurutmadan verdi. Yaşıqdır. Yəni birinci kursdan ölü gördü. Mən istəyirsən. Sonra. I love you like a
normal həftədə neçə saat dərs oxuyursan və imtahan həftəsində neçə saat dərs oxuyursan? İmtahan həftəsi gün deyirəm, həftə başa düşmürəm nə demək. Həftə olaraq hə. Normalda gündə 3-4 saat oxuyuram. Həvəsim olmayan günlər heç oxumuram. Həvəsim olan günlər 5-6 saat oxuyuram. İmtahan həftəsi adama güc gəlir niyəsə. O sinifdə qalmaq qorxusu gəlir adama. Bir 7-8 saat oxuyuram gün içində. Bəs edirsən keçmək üçün? Yox, tək son həftə oxumaq bəs eləmir. Mən gün içində də oxuyurdum deyə bir aya. Bizdə imtahana bir aydan birdir. Ona görə oxumalısan, məcbur başqa çarə yox. Hər gün 3-4 saat oxuyurdum. Bir də sizdə mühazirələr getmək məcbur, yəni qayıt sistemi falan necə idi? Əslində yox idi keçən il, amma bu il var. Bu il qərar qəbul edək ki, var. Bundan sonra yəni neçə dəfə dərs getməlisiniz? 20 dəfə getməmək şansımız var. 20 dəfə dediyimdə 20 gün. İl Hər boyu. dərs üçün yoxsa? İl boyu 20 gün. Əslində toplasaq bizimkindən, yox, bizimkindən çoxdur. Məncə bizimkindən çoxdur. Bu arada universitetin adını da desən, istəyirsən biraz məlumat verin universitetə Prova. Adana'dadır o. Biraz məlumat ver. Necə bir universitetdir? Necə bir universitetdir? Bəyənirsən? Bəli, bəyənirəm. Başqa bir universitet seçimin olsaydı hər an yazardın. Yazmazdım. Ancaq Çukurova. Tamam. Onda digər sualımız mənim də ən çox maraqlandığım filandan soruşduğum sual. Bir tələbənin ayda ortalama nə qədər pula ehtiyacı olur? Normal tələbələr yoxsa filan həkim qudurmuşlar. Pozlara bak. Triplere bak. Normal tələbənin ümumi aylıq xərcini deyirəm. Özünə qalan yox. Ev tutmalısınız, yurt tutsaz, 200-300, ev tutsaz, 500-600. Səndə hansı idi? Mən tək otaqlı apartman kimi bir şey idi. Aylıq 400 manat ora verir. Amma yemək falan yoxdur. Yemək də bir 400 çıxsa, ümumi ayda bir 1000 manat bəs edir məncə. Ümumi hər şeyə. Əslində yaxşı, Kommunal ev falan. bayağı yaxşı. Çünki mən İtaliyada magistr oxumayı araşdırırdım. 3000-5000 aya deyirlər. Yəni çox yaxşıdır. Sonra sosial həyatına vaxt qalır. Yəni nə dərəcədə gəzə bilirsiniz, əylənə bilirsiniz? Gəzəmirik. Həftədə bir dəfə, 2 dəfə gəzə bilirik. Bir də imtahandan sonraki günlər biraz adamı rahatlıq çəkir. İmtahan yaxşı keçibsə təbii ki də. Onda gəzirəm. İmtahanların çətin olur. Çox. Həqiqətən. Çox. Bəs sizə kəsilən oldu? Sən kəsildin? Yox. İşte kimin dostu mənim. Sonra bəs orada tibb tələbəsi olaraq hansısa bir işdə işləmək mümkündür? Tibb üzrə yox. Amma başqa bir şeydə part-time işləyə bilərsən. Amma çox çətindir. Yəni mən tövsiyə eləmirəm işləmək. Əgər təbii ki, ailə üzvü olmaq istəmirsinizsə, məncə işləyin. Amma mən yük olmaqdan qürurdayım. Mən də yük olan tərəfəm, mən də işləməmişəm. Yalan demək istəyirsən. Yox, mən işləmə, mən pul qazanıram. Mən könüllü kimi işləyirəm. Bu arada iş demişkən, onu sonra gələrik. Mən könüllü arada girirəm yerlərə, sıxılıb çıxıram. Heç də deməm uşaqlar. Videonun sonunda özəl söhbətlərimiz onunla danışacağım onunla. Sonra yataqxana, ev, yemək, bunlardan ən çox hansı xərc tutur? Yemək. Yemək. Mənim üçün yemək. Mən yemək bişirmirəm evdə. Bu arada əvvəl başda pişirirdi. Sonra Makaron bişirirdim, nə bişirirdim? ən azından onu eləyirdi. İndi heç onu da cəhd eləmir də, yəni. Çox çətin olur. Dərslərimiz həqiqətən çox çətin olur. Səhər saat 7-də dururam. 8-də universitetdə olmalıyım. Axşam saat 8-də 9-da evə gəlirəm. O vaxt şey oldu. Çətin olur. Tibb oxumaq üçün səncə çox ağıllı mı olmaq lazımdır, yoxsa çox çalışqan mı olmaq lazımdır? Çox çalışqan olmaq lazımdır. Yəni, bizə məsələn çox uşaq var. Ümumiyyətlə girən onsuzlar bir şeyləri bilərək girir. Amma sinifdə qalanlar özlərini güvəndiyi üçün qalıblar. Oxumurlar, çalışmırlar. İlla ki biz bunu bilirik. Amma bilmirlər. Amma bir sinifdə qalırlar. Yəni çox çalışqan olmaq lazım. Orada yuxarıda ailə mesajlarını oxuyuram. Çalışqan olmaq da bəzən bəs eləmir. Adamın biraz olmalıdır da qabında. Olmasa biraz çətin olur deyirsən. Mümkünsüz deyil, amma biraz çətindir. Amma çalışan insan hər şeyi edir. Səni öz ixtisasınla bağlı ən çox narahat edən, ya gələcək qayğısı deyilməli, o cəhətdə narahat edən bir şey var. Xəstələrin əlimdə ölməsi. Başqa bir şey. Bu arada Fidan mamasına buradan salam deyirəm. Bayaq mesaj gəldi, cavab verə bildiniz video çəkdiyiniz üçün. Necə saçımı çıxarmışlar. Gözdən.
Tibbə başlamazdan əvvəl kaş bilsəydim dediyim bir şey var. Kaş Türkiyənin 11-12 sinif kitablarını oxusaydım, təməl olaraq əziyyət çəkməzdim. Başqa bir şey yox. Böyük bir şey, böyük peşmançılıqdır. Tibb seçisinə heç peşman olmusan. Biraz arada imtahanlar qabaq olaraq da mən məcbur idim bunları çəkməyə. Sonra da keçir sonra. Bir həftəlikdə imtahan qabağı. Bizim səndən bir yerdə biologiya oxuduğumuz vaxt yadındadır da. O vaxtlar çətin idi, yoxsa tibbdəki o tibb fərqli. Mən dedim eyni çətinlik olur. O adamı amma belə baxanda nə qədər də olsa universitetə hazırlaşma vaxtı daha çətindir. Çünki bəlirsizsən. Mən onu deməyə O çalışıyorum. gələcək qayğısı var. Hə, o daha çətindir. İnsan beynini daha çox yorur. Sonra genel olaraq Türkiyədə oxuyan başqa dostlarım da var, düzdür. Onların öz ixtisası ilə bağlı sənə dedikləri və sənə çox təsir edən, burada bölüşmək istədiyim bir şey var. Müəllimlərin bəzən ayrı seçkilikləri olur. Əsasən də Azərbaycanlı və özbək tələbələrə qarşı. Həqiqi. Buradan üzr istəyirəm. Bakı dövlətinin müəllimlərinə səslənirəm. Türk tələbələrə cidden çox yaxşı davranılır və bizə deyirlər ki, yəni Azərbaycanlı bir tələbə Türkiyədə getsə, onlara da yaxşı davranılacaq. Müəllimlər ayrı seçkilik eləyir, o ayrı məsələ. Əsasən də orada türklərin Azərbaycanlıda xoşu gəlir. Nə qədər onu hissə, hamısı yoxdur əlbəttə ki. Amma yəni 70% xoşu gəlmir. Deyirlər ki, məsələn biz daha çətin imtahandan gəlmişik. Siz pulsuz oxursunuz, pul verib oxuyuruq. Yəni çox da böyük bir fərqi yoxdur. Pulsuz oxuyursunuz? Türklər pulsuz oxuyur da. Anlamadım. Hə, Türklər elə bilmirsən. Yəni onların nəsə bir şeyləri olur insana qarşı, ön yargıları olur ki, siz pulsuz şey oxuyursunuz, asan gəlib oxuyursunuz. Belə baxanda qalan uşaqların, Azərbaycanlı qalan 2 nəfər var, amma Türklərdən qalan 40 nəfər var. Yəni hər şey universitetə girmək idisə, onda niyə qalırdınız bu qədər ağıllı idisə? Sizə onsuz bildiyimə görə məzuna qalıb elə universitetə girənlər çoxu Türklər. Türklərdə o çox, Türklərdə bu normaldır əslində, o çox yaxşı bir şeydir. Məsələn, Azərbaycanda məzuna qalan insan çox Yazıq kimi baxırlar. yazır. Düz, biraz da düz. Sonra əslində suallarımız demək olar bitir. Hətta bitdi məncə. yemək keçir. Yox, bitirmədən bir şey daha demək istəyirəm sizə uşaqlar. İmtahan dönəmində olan və bu videoya baxan 11-ci siniflər yəqin ki var. Və bilirəm ki, imtahan stresi sizi məhv edir. Çünki bizim ikimiz də məhv edir. Onu ümumiyyətcə vəbşə məhv eləmişdi. Məni də öz tərəfimdən məhv edirdi. Sən daha çox məhv eləyir. Mən nə vaxt ailəni yığırım, ailəni xəstəliyə tuturum. Ailəni normal keçirdiyi bir gün olmur. Ya yolda yıxılır, ya başına bir şey gəlir. Yəni bir şey deyəcəm, mən çox yorulurdum və yəni arada fidan yığıb dedim ki, yorğunluqdan bu gün başıma bu gəldi də. Yəni çox başıma gəldi şeylər. Amma dəyməz də. Yəni mən keçmişə dönüb baxıram ki, dəyməzdir. Amma belə dönəmlərdə düzdür bilirəm, Azərbaycanda çox psixoloqa gedənlər yoxdur. Amma psixoloqa ehtiyacınız varsa ki, bizim ixtisasın, özümü deməyəcəm. Bizim ixtisasın bir pis tərəfi var ki, bizim 4 aylıq psixoloq da gəlib psixoloq kimi işləyə bilir. Biz də əziyyət çəkib psixoloq kimi işləyirik də. Yəni ikimizə eyni şeyə qoyurlar. Əgər siz həqiqətən psixoloq olan bir psixoloq axtarırsınızsa, imtahan stresi keçirirsinizsə, sizə öz müəllimim olan, həmçinin də yanında könüllü kimi işlədiyim Kamilə Kazımovanı tövsiyə edirəm. Həm klinik psixoloq, həm sosial psixoloq, həm də Bakı Dövlət Kafedrasının psixologiya dosentidir. Əgər həqiqətən psixoloji dəstəyə ehtiyacınız varsa, burada adını yazacağım, həm də Instagram linkini falan yerləşdirəcəm. Oradan keçid edib, özü ilə əlaqə saxlayıb, həm dəstək ala bilərsiniz, həm içində, əgər psixologiya tələbəsisinizsə, müəllimin kursa keçəcək 4 aylıq müddətində və bu kursda da fobiyalardan azad ola biləcəksiniz. Əgər fobiyadan azad etmək istəyirsinizsə insanları, bu kursa da qoşula bilərsiniz, ona tövsiyə edirəm. Mən özüm də qoşulacağam. Belə yəni. Filan demək istədiyin nəsə var? Demək istədiyim odur ki, məqsədinizdən vazgeçməyin, amma ki, məqsədiniz üçün özünüzü də püskünə salmayın. Məsəl üçün, ailin də əvvəl özünü nə günlərə saldı, amma indi xoşbəxtsən olduğun yerdən. Çox xoşbəxtəm. Məncə heç ailin bünyəsi o qədər stresi götürməzdi bəlkə də. Çünki ailənin özünü bax balaca şeydə çox stres alır. Mən əslində elə biri deyiləm. Bir gün sonra o üstündən yadımdan çıxır şəxs olaraq. Amma
Amma məsəl üçün 90% tələbə onsuz da tip durur. O da ki, istəklərinə görə, ətrafındakı insanların şeyinə görədir. Yəni, özünüzü həqiqətən ömrünüzün axırına qədər bu məsuliyyətdə bacaracağınızı hiss edirsinizsə, bu məsuliyyətin altında qalmayacaqsınızsa, seçin. Amma qalacaqsınızsa, boşuna özünüzə də əziyyət verməyin, psixologiyamıza da boşuna ziyan vurmayın. Tip olmadı, başqa alternativlər düşünün. Ən yaxşı alternativ təbii ki də xarici ölkəyə çıxa bilməkdir, amma çıxa bilmirsinizsə də ölkəmizdə Xoşbəxt olun. yəni seçdiyiniz ixtisasla xoşbəxt olmağa çalışın. Yəni mən bura düşdüm, bədbəxt oldum deməyin. Fərqli tünürlüyə gedin, nə bilim işləyin, stajlara gedin. Olduğunuz yerdə ən yaxşısı olmağa çalışın. Bir şey daha son olaraq demək istəyirəm, bayaq dedim. Mənim məsəl üçün tippə düşə bilməməyimin ən böyük səbəblərindən biri Fidanın dediyi o ən əsaslı qeydidir. Yəni mən çox stres aldım özümü, çox məhv elədim bayağı yəni. İmtahan stresində imtahan yazan müddətdə stresi nəzərdə tutmuram. Mən ümumiyyətcə hər günüm stresi keçirdim. Amma Fidanın fərqi o idi ki, Fidanın günləri daha planlı, daha belə sakin keçirdi. Bir gün stres keçirdi, sonradan keçirdi o. Yəni ona görə tövsiyə olmadı ki, biraz daha olgun yanaşın, biraz daha Çox çətindir əslində 17-16 yaşda bizə seçim elətdirirlər, amma başqa çarəmiz yoxdur. ona görə bir dəstəyə də ehtiyacınız varsa dediyim kimi həm müəllimimə də yaza bilərsiniz, onlar seanslar və s. Amma bizim də yorumlarımıza yazıb, oradan Fidan da cavab verəcək sizə, mən də cavab verəcəm. Nəyə köməyə ehtiyacınız olsa kömək eləməyə hazırıq. Acdır, mən onu videomu bağlayayım. Yazın yemək istəyir bayaqdan. Sizi sevirəm, sizi öpürəm, sağ olun.